Martın 1-i səhər saat 10:30 radələrində Salyan rayonunun Kərimbəyli kəndində 1956-cı il təvəllüdlü İsrafil Məmmədov və həyat yoldaşı 1963-cü il təvəllüdlü Nəvər Məmmədovun yaşadıqları evdə üzərlərində zorakılıq əlamətləri olan meyitlərin olması barədə polisə məlumat daxil olub. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Şirvan regional qrupundan Unikala verilən məlumata görə hadisə ilə bağlı əməliyyat axtarış tədbirləri görülür. Əldə etdiyimiz məlumata görə Məmmədovlar ailəsi onların evinə oğurluğa gələn şəxs və ya şəxslər tərəfindən qətlə yetirilib. Qeyd edək ki, İsrafil Məmmədov 2021-ci ilədək Salyan rayon poliklinikasının baş həkimi vəzifəsində çalışıb.